Sabirabadın qəbri kəndindəyik. İndi biz onun məzarının üstə gedirik. Sözün bitdiyi yer, dünyanın başlanğıcı və sonu olduğu kimi hər bir insan da dünyaya gəlir və köçür. Bugün Səmrə haqqında bir veriliş hazırlayıq. Səmrənin isə bu dünyada yaşaması çox az müddət doğdu. Onun haqqında yalnız və yalnız biz yaxşı sözlər eşitdik. Xalaları, qohumları, hər kəsi gözü yaşlı qoydu bugün. Bugün biz ümitçil vidası olaraq buradayıq. Bizə də onun həyatı, onun yarımçıq qalmış həyatı çox təsir elədi. Amma Tanrının yazısıdır. Ətrafımız, qohumları, Əbdülün dostları hamısı onu çox istəyiblər. Bax, fərqlilik bunda olubdur. Bəlkə də elə çox istədiyimizə görə də Allah onu bizim əlimizdən tez aldı. Səmrə bizim üçün həmişə əziz olubdur. Səmrə bizi müəyyən vaxtlarda, müəyyən hərəkətləri ilə, müəyyən uğurları ilə sevindiribdir. Onda onun haqqında ümrəmimiz var, tarı sağlıq olduğumuzdan da onun haqqında Səmrə qızın mahnısı bəstələmişdir. Hoş günüm, hoş ayımsan, ulduzum sen, ayımsan, Tanrı verem payımsan, ay benim Semra kızım. Hoş günüm, hoş ayımsan, ulduzum sen, ayımsan, Tanrı verem payımsan, ay benim Semra kızım. Nezer senden yangasın, ömrün güneşler satsın. Bəxtini Tanrı yazsın, ay benim Semra kızım. Kızların en göçeği, Noruz gülü çiçeği, sen ömrümün bezeyi, ay benim Semra kızım. Kızların en göçeği, Noruz gülü çiçeği, sen ömrümün bezeyi, ay benim Semra kızım. Səmrə mənim şəxsən bir ailənin yaxın adamı kimi, atasının 30 illik dostu kimi deyə bilərəm ki, Səmrə mənlə olan münasibətlərində, maraqlı olan münasibətləri odur ki, bəlkə də yaxınlar içində, dostlar, hacının və bülün dostları içərisində ən çox biz mənlə ünsiyyətdə olan bir insan olubdur. Bizim bir-birimizlə xüsusi zarafatlarımız olurdu. Və bizim bir fərqli cəhətimiz odur ki, həmişə bir stol başında oturanda biz onunla jestlərlə danışırdıq. Kiməsə ilişmək lazım idisə o gözlə, mən də göz qaşla, hərəkətlərimizlə bir o adama ilişirdik. Əsasən atasına ilişirdik belənçik bir-birimizə jestlər. Və bugün də mən onu istəyir internet səhifələrində, istəyirsə şəkillərində baxanda da mən elə gəlir ki, hərdən hətta o məzar daşında baxanda da mən elə biləm, ona baxanda elə biləm ki, biz jestlə bir-birimizlə danışırıq. Bu bizim üçün çox ağırlıdır. Və ən bir ağırlı cəhətimiz də odur ki, bu günləri bilirsiniz də bizdə Azərbaycan ailələrində biri bir-birinə zəng eləyəndə deyir ki, nə var, nə yox, evdə nə var, nə yox, uşaqlara salam deyərsən. Mən, bax, bu bizim böyük problemi yaradıb Səmrə balamız bizim üçün. Biz atası ilə danışa bilmirik onu. Amma Səmrə valla bizim qəlbimizdə həmişə var, istəyirsən hər hansı bir məclisə gedərik, bu ailə ilə bağlı, bizim dostlarla bağlı, hər hansı bir məclisə də olanda bizim gözümüz axtarır, qəlbimiz yanır belə şeylərə. Mən çox çətinlik çəkirəm, Allah ona rəhmət eləsin. Mən bilirəm ki, o mələk kimi gedib ora. Qəbrin nurla dolsun. Atasına, anasına səbəb diləyirəm mən, ancaq başqa bir şey əlimizdən gəlmir onun üçün. Bu bir alın yazısıdır, biz Tanrıya üsyan edə bilmərik. Tanrı hər kəsə öz alın yazısını yazıb, Səmrə də öz alın yazısını yaşadı. Görəsən, Tanrımı qarğıdı bizi.
taleyimi dayandı bizimlə qəstər. Mən sənin soyunda danışacaqdım. İndi danışıram məzarın üstə. Sən axı hamının sevinciydin. Döndün gözümüzdə kədər yaşına. Uçdun əlimizdən göyərsin kimi. Qondun budağa yox, məzar daşına. İndi şəkillərdən baxırsan bizə. Yaxını yandırdın, yadı yandırdın. Sən iki dünyanın işığı idin. Hər iki dünyanı işıqlandırdın. Ananın danışdıqlarından belə görünürdü ki, o Səmranı bir əmanət kimi saxlayırdı. O deyirdi ki, mən elə bilirdim ki, Səmraya bir şey olsa, Səmranın başından bir tük əksik olsa, mən ömrü boyu yaşaya bilmərəm. Səmra çox deyib gülən, pozitiv, xarakterincə çox şən bir qız idi. O böyüdükcə bütün qohumları, yaxınları Səmranı daha çox istəyirdilər. Səmranın məzərdaşının məzərdaşının üstündə yəni burada qohumları var. Onlar haqqında onlar da öz xatirələrini bölüşmək istəyirlər. Çox xeyir elədi. Hamımıza xeyir elədi. Hamımıza. Çox yaxşı uşaq idi. Mehriban idi. Hamımıza xeyir elədi. Qohumlar haqqında danışmaq bizim üçün ağırdı, çətindi. Ancaq mən o deyə bilərəm ki, ölüm reallıqdı, hamı öləcək. Ancaq ki, var ki, insan müəyyən qədər yaşayaq, oğul uşaq sahibi ola, ailə quraq, o ölümü qəbulləmək olur. Çox təəssüf ki, biz Səmranın ölümü qəbul edirik. Çox Səmra məni çox yandırıb, ölümü məni çox yandırıb. Heç yadımdan çıxmır, nə gecə, nə gündüz, həmişə Səmranın xəyalı ilə, həmişə Səmri ilə yaşayır. Nə deyim, Səmra gözəlliyi də bir dənə idi, Səmra ağılda da bir dənə idi. O gözəlliyinə inanın, mələk idi Səmra. Mənim 84 yaşım var, 10 uşaq atasıyam. Mənim nəsilim belə qırıldı, nəyinciyi mənim. Səmra universitetə qəbul olur, Odlar Yurdu Universitetinə. Səmra orada çox gözəl tələbə, çox yaxşı dost, rəfiqələrindən həmişə oxumağı ilə seçilirdi və Səmranın dostları bizə Səmra haqqında anlatdılar. Səmra sənə çox yaxşı qız idi, çox mükəmməl dost idi, çox yaxşı qrup yoldaş idi. Deməli, o bizə sonradan terorizmdan gəldi, elə şeyləri paylaşırdı ki, insan nə bilim, fikirləşirsən, adama çox pis təsir edir onu itirmək. Yəni, fikirləri, arzuları, adama həqiqətən yəni, çox incidirlər. Təbriz, mən Səmrə Qafqaz Universitetinə eyni imtihan zalı eyni yerə düşdüm. Hətta biz orada gedib Səmrəni görən, Səmrə bizə gülümsədi ki, yəni siz də imtihan vermisiniz. Yəni onun oradakı olan, yəni bizi görüb bizə qarşı o fəxrliyini mən onun gözlərində gördüm ki, amma Səmrə bizim üçün ən dəyərli qrup yoldaşlarından biri idi. Mən hələ inana bilmirəm ki, yəni Səmrə bu həyatda yoxdur. Uşaqlarımdan dost olmuş oldu. Həm də digər əmi qızlara, bir qızlara baxanda o həm taytuşu idi, o həm bacı kimi mənim də bacım yoxdur, onun da bacısı qardaş yoxdur. Mən də arxa dayaq itirdim də. Mən heç nə indi axtarıram ki, Səmrə dərdimi kimə deyir, haradasam. Kəsindən çalışıb ki, yaxşı qələsin. Amma mənim rəfiqim olduğu üçün ən yaxın ürək sırdaşı başqa bir şeydir. İnsan dostlar ola bilər, bir neçə tanışlar ola bilər, amma qəlb dostu başqa bir şeydir. Magistratura üçün xarici gedəndə belə gecə qadının biz danışmasaq yata bilmirdik. Hətta valideynləri ilə belə tanışanda qıskanırdım. Öz də bilirdi ki, hər kəsə qıskanıram. Yəni, hər dəfə də doğruluyurdu ki, hər sən mən ailəsən, kim olur olsun, nə olur olsun, sən başqasın.
Yəni, danışanda, yəni, valideynlərinin xala zəng eləyəndə, ya atası zəng eləyəndə Skype-dan, mən burada əvvəlcə Londonda olardı. Hansı kimi gözləyirdim, dəqiqəni saydım ki, nə vaxt deyək ki, maşacaqlar. Gecənin onun mesajını almadan yata bilmirdim. Gündüzü oyunmasam, mesajını oxumasam, elə bilirdim, nəsə çatmır. Və yaxud da ki, ödəşirdim artıq ki, hər gecə saat 4-dür, 5-dür fərq etməz. Nəsə ürəyimizdə hər hansı bir sualımız varsa, sıxıntımız varsa, biz bir-birimizdən paylaşmasaq alınmırdı. Hətt deyirdi ki, ilahə, sən mənə fikir vermə SMS-lərə, yuxun gəlirsə yaz, qoy mən yazdım ancaq mesajları. Bilin ki, sənə göndərdim, sənlə paylaşdım. Mənim bu həyatda, yəni, bacım yoxdur, bir qardaşım var. Səmra mənə bacı kimi oldu. Özlərə həyat eşqi ilə dolu idi. Heç vaxt dərdim də deməzdi. Dərdim, yəni deyib, heç kimi sıxıntıya salmazdı, heç kimi qəlbini qırmazdı. Öz yerin, yəni, mədəni çox əhvalıdır, deyilir. Səmra, o qədər yaxın nəsibətiniz, get gəlirsiniz sizinizdə ki, bütün tutmuşlar istəyirsən. Yaxşı oxan tələbəsi özünə qapalı idi, amma üçün mənə paylaşırdı. Tənəsiz vaxtlar bir-birdə durdu, söhbət edirdi. Çünki o hər gözün qarşısında da getmiş. Mən onu gördüm, istəyirəm. Hətta yapanla belə, şəhidəndə belə. Hər hansı bir yerə gedirəm, daima hansı İslamlı ilə bərabər gitmişəm. Elə bilirəm ki, mənim yanımda qoyubdu. O qədər həssas kız idi. Yəni, heç vaxt istəməzdi ki, kimsə xatırına dəyəsin. Hətta ona kimsə nəsə deyəsəydi belə, o xatırına dəyəsəydi, o nəsə deməzdi. O gəlib evdə deyib mənə ki, məsələ, ata, tək qohumlarda kimsə, kimdəsə, məsələ, şöhbət olub, deyir ki, ata, orada o sözü dedi ya, amma mən istəmədim onu xatırına dəyəyim. O dərzdə onun yanına o qəlbinin təmizliyini mən demək istəyirəm. O dünyasını dəyişəndən sonra elə zəhət gəlir. Səmrəni bir şey götürmüşük, həsə o bizə lazım. Anası deyir ki, artıq o yox, əyət. Allah, mən uşaqları görürəm. Elə beləm ki, o da burada oturub, bərabər doğurlar. O dərəzə təsəvvür edirəm. Eyni zamanda da kövrələrəm çox. Ruhu şad olsun. Geçmiş zamanda da danışmazdır. Mən üçün Səmra, ölüm sözümdən Səmra ilə yanaşı o adı çəkməmişəm, heç iki yıl. Səmra mənim ürəyimdə, qəlbimdə, hər gün Səmra mənimlə bir yerdə, hər gün. Mən Səmranı keçmiş, Səmra var idi, Səmra belə idi demək istəmir. Səmra var, Səmra bizim qəlbimizdə, həmişə var, hər gün var. Səmranı Allahım öz cənnətim bəzəmək üçün apardı. Səmranın böyük arzuları var idi, o işləmək istəyirdi. Bacarığı ilə həmişə məktəbdə də, universitetdə də seçilirdi. Yaxınları, qurb yandaşları öz xatirələrini bölüşdülər Səmrə haqqında. Atası, anası, bax, bu evdə böyümüşdü, bu evdə yaşamışdı. İndi bu ev səhvəsiz, boşdur Səmrəsiz, amma onun ruhu buradadır. Mən inanıram ki, o bizim yanımızdadır. Xatirələrdə, yaddaşlarda çox danışılacaq, hələ böyük bir izlər bıraxacaq. Çünki həyatda iki şey qaytarmaq olmur. Bir zamana dur deyə bilmirsən, bir də gedəni saxlamaq olmur. Tanrı hamını öz yanına çəkir. Onu da belə tez çəkməyinə görə, yanına aparmağına görə. Yəqin ki, Allahın öz planı var idi. Çünki hər bir insan Allahın planı üzrə həyata gəlir. Hər birimiz Allahın yaratdıqlarıyıq. Yəni, Allahın yaratdığımızsa bizim
yaşadığımız müddətdə hansı zamanda gedəcəyi o da alın yazmışdır, taliyə yazısıdır. O da bu balanın alın yazısıdır, taliyə idi. Sadəcə olaraq bizdən valideynlərinə, səbir dostlarına səbir diləyirəm ki, yəni qismətli taliyə onun artıq yaşamaq olmur. Amansız xəstəliyi öz gizli işini Səmrada görürdü. Səmra çox yaxşı oxuyan, arzularla, istəklərlə yaşayan bir xanım idi. Və o, İtaliyada təhsil alırdı, magistratura təhsilini alırdı. Bəstələnmiş mahnıya qulaq asdıq və diskdə Səmranın ad günü partilərinə. İnsan nə qədər yaşamaq eşqi ilə dolu olar. Həqiqətən Səmra göydən inmiş bir mələk idi. Geyimlərini həmişə sadə seçərdi, həmişə özünü sadə aparardı. Onun həyatında ən böyük sevinci onun magistraturaya qəbul olmağı və İtaliyada təhsil almağı idi. Ana deyir ki, mən onun yanındaydım, həmişə onunlaydım. Heç bir dəqiqə saniyə mən Səmranı tərk etmək istəmirdim. Heç kimin evdə ağlına gəlməzdi ki, bu gecə Səmranın son gecəsi idi. Baş ağrıları Səmranı rahat buraxmadı. Təcili yardıma zəng elədilər və Səmranı xəstəxanaya apardılar. Səmra komaya düşdü və 10-15 gündən sonra Səmra gözlərini əbədi yumdu. Biz Səmra haqqında sizlərə bu qədər anlatdıq, bəxtsiz taliyə haqqında danışdıq. Biz inanırıq ki, o Tanrının indi yanındadır, dərgahındadır. Yerin cənnətli olsun, Səmra, ruhun şad olsun deyirik.